Xanımların istəyi üzərinə bugün biz cəmli rulet hazırlayacağız. Bu Elmira Qədirova sirridir. Çox müthiş. Elmira Qədirova məktəbidir. Bu salatı heç nəylə mən değişmərəm. Mən çox xoşbəxtim ki, mən həqiqətən də yadda qalacaq. Yeməklə tuturumuz da. Mən zarafat eləmirəm, mən ciddi deyirəm. Niyə bir matlıq eləyirsən? Mağaramı tuturam da nə? Eləyirsən, mən qorxuram. Bu səbirli ol da, nə olar, səni verənə şükür. Sizin əliniz əzizdən dəyərlidir. Nəyə görə deyirəm, burada qızıl var. Oyan da, oyan. Dostlar, ATV-də mənim sürəm başladı. Elmira xanım artıq qayıdı. Haradan? Kosmosdan. Necəsiz Elmira xanım? Sağ ol, çox sağ ol. Vəziyyət işgüz, yaxşı ol. Əyəla, şükürdür. Siz nə təhsil? Anons xoşusa gəldi kesən həftən anonsu. Super şeydir. Kosmosdan qalibdir səs. 2031-ci. Yəni deməli, mən kosmosa da getdim, gəldim. Bəli, buradan turalara təşəkkür edirik möhtəşəm anonslara görə. Ölkənin ən baxımlı mətbəx şousu başladı. Elmira xanım da tamaşaçılarla salamlaşsın. Salam mənim əzizlərim. Öpürəm sizi, mən sizi bağrıma basıram və mən bir balaca giriş eləmək istəyirəm, Fərid icazə versə. Bir böyük bir təsir altındayım, xoş təsir altında. Yəni, mən bu arada izləyicilərimlə, xaricdə yaşayan izləyicilərimlə, fanatlarımla görüşürəm. Və bilirsən, nə fikirləşirəm? Xaricə gelmişdiniz? Elə hesab eləyinə ki, xaricdə olmuşam. İngiltərə, deməli, Tver şəhərindən, Tula şəhərindən. Yəni ki, mənim fanatlarım çoxdur. Artıq həmin xanımlar sənin də fanatlar oldu. Salamlıdır buradan, sağ olsunlar. Və bilirsən, maraqlı nədir? Mən neçə gündür, yəni, mütəmadi ancaq onu düşünürəm. Deyirəm ki, Allahın bir möcüzəsinə bax. Yəni, rəssam qəşək rəsim şəkli çəkir. İllər, əsrlər. Tarixdə yadigar qalır. Məsəl üçün, bəstəkar qəşək mahnı bəstəliyir, şair gözəl şeir yazır. Amma qurban olum Allaha, şükür onun böyülüyünə. Mən adi reseptlə, adi təəm hazırlamaqla, deməli, mən çox xoşbəxtim ki, mən həqiqətən də yadda qalacaq. Siz yeməklə tuturumsunuz da? Bəli. Yadda qaldınız da, nə tay? Yadda. Yox, yadda qaldınız. Hələ yeni mövzumda maraqlı şeylər var, yeni studiyamız artıq. İnşallah. Mən sənə təşəkkür eləyirəm. Bütün uşaqlarımıza, bizim çəkiliş heyətə, əsas sənə sağ ol ki, sən bu qədər deməli, bizdə bloger xanımlar azdır, az deyil, yəni çoxdular. Mən sənə çox minnətdaram ki, onların arasında sən məni seçdin. Bizim həqiqətən də işgüzar zəhmətkeş xanımlarımız çoxdur, Allah onların hamısını var eləsin. Amma yəni, mən yenə deyirəm və mən bu yaxınlarda heykədə də paylaşdım, sən gördün. Yəni, mən bir gözəl bir məkanda qonaq idim və mənə o qədər xoş idi ki, qonaqların 80%-i mənim izləyicilərimdir. Mən inana bilməzdim ki, yəni, o cür cavan xanımlar, yəni ki, başqa sahənin xanımları məni izləyir. Yəni, onlar məni meclisdə görəndə, yəni, mən hətta söz də dedim, şey, rəqs deyilir. Özü toyda hiss elədiniz. Daha neyiniyim? Daha neyiniyim? Nevçalada dərs oldu mənə. Orada öyrəndiniz. Orada öyrəndiniz. Nə dediniz orada? Tamaşaçılara təşəkkür elədiniz də orada. Müğənnidən xahiş elədim, mikrofonu götürdüm və mənim izləyicilərimə, ümumiyyətlə, mən bütün insta aləmə. Baxın, insta aləm. İnsta aləmdir. Həqiqətən, mən bir böyük stresin içindən onlar mənə köməkli elədilər, mən atlattım onu. Üçün günə müqəllində mikrofonu almışsınız, üçün günə söz demək üçün alırsınız. Məncə, mahnı üçün filan da belə. Yox, mənim buraya mahnım buradadır. Musiqili yemək mahnıları Elmira Qədirova ilə. Yox, yox. Almaz. Mən imicimi değişmərəm. Bir yerdə oxuyarıq da bir dənə. Səynə. Rep mən deyərəm, siz də bir dənə yüngül bari. Yox, heç oxumamışsınız. Yox, belə, ayıb deyil. Heç oxumamışsınız belə. Deyəcəklər ki, bu qodarlar... Oxumaqlı zövqünüz var, yaxşı mahnıları dinləyirsiniz. Oxumuşam vaxtiylə Orta Asiyada. Həqiqədir siz? Müsabiqələrdə də birinci yer almışam həmiş. Yox, yeniliyi var nəsə? Yoxdur yeniliyi. Yox, Elmir xanım. Artıq boğazım o boğaz deyil. Yox, müğənniləşim bax, səsim üstündədir. Səhər gəldi, çağırıq verir. Yox. Yox, üstündədir səs. Yox, qızı kəsərəm. Boğazım zədəlidir artıq. Nə mahnıları oxumuşsun Elmir xanım o vaxtı? Asiyada? Orta Asiyada Rus mahnıları. Rus mahnıları. Bir de bir damızı. 1-ci maya, 9 maya müharibə ayı, inqilaba ayı. Heç də qalmayıb hətta?
Yox, mindir rus mahnı oxuyum burada. Nənə də sözlərinizə nədən? Sən başıma dönüb. Yox, sən bunu kəsərəm. Və mən səni özümə evlad sayıram. Balamsan, sən mənim həqiqətən də. Kəmalə xanım da mənə o gün direktə yazıbdı. Həqiqətən sən mənim üçün bir balasan. Mən Neftçalada bir qəşəy bir söz dedim və bugün bu tamaşaçılara ekran qarşısında deyirəm. Sən bir möcüzəsən, mənim həyatıma daxil olmuşsan. Siz də mən. 60 yaşında. Allah bu möcüzəni mənə çox görməsin. İndi isə dostlar keçirik əsas məsələyə. Əsas məsələ odur ki, burada alma cəmi var. Bu pavidlası. Alma pavidlası var. Bu pavidladan nə edəcək Elmira xanım? Burada əkdən nə iş görəcək? Bunu indi biləcəyik. Elmira xanım, nə pişirir? Deməli, bugün mən sadə bir xörək bişirirəm. Bir növ bizim qazan kotleti oxşur, amma proses biraz başqadır. Nə var fərqlilik? Fərqlilik odur ki, kotlet qızarır, kartof ayrıca qızarılır. Sonra bir balaca ora su əlavə eləyirik, van potda onu bişiririk. Və onu demək istəyirəm ki, məsələn, xanımlar istəsələr, məsəl üçün, ekran qarşısında baxırlar yeməyin hazırlama prosesinə. Və əyəm onlara o xoş gəlirsə, onu hətta sobada həmin tavanın, məsəl üçün, ağzın bağlayırlar deməli folqə ilə. Üzü birə soyuğa gedəndə, sən qəşək ət alarsan, quzu əti, onu qəşək belə soğanla, zadla həyox eləyərik, xəmirlə bağlayarıq. Qəbələdə onu deməli, burada da müəyyən restoranda dupda eləyirlər. Biz dupda yox, məndə evdə şey var, xüsusi qazan. Da indi onu sındırmarıq da, indi mənə onu hədiyə eləyiblər. Və o, qoyunun o maça deyirsiniz da, imin o hissə ətlər. O duxovkada bir 3 saat. Kəsənə pütə pişirmişdi Eytram usta. Baxdım, yazdım, bizə yazdı, yeni studiya təbrik elədi. Dedim, gözləyirəm yeni sezonda. Yeni sezonda gözləyirəm onu burada. Burada da pişirər. Yanı, piti dölü, həyatda. Əşk, əşk. Sizin yaxşı soba almışam yeni sezona. Yaxşı soyduzu almışam. İnşallah. Partladacaq. Bu, bugün mənim seçimimdir. Yəni, mənim özümə də maraqlı gəldi. Ona görə sağ ol. Pişirməmişsiniz. Mən onu pişirməsəm də bilirəm ki, datlıdır. Başlayaq. Nə lazımdır? Lazımdır bizə ət, bizə lazımdır kartof, ətin içinə biz deməli suxari əlavə edəcəyik, sarımsaq, yumurta, soğan, yəni təbii ki ədviyyat, mən ondan balaca kotletlər tutacam, onu da qızardacam, kartofu ayrıca yağda qızardacam ki kartof təmiz olsun və xanımlar bilirlər ki Türk mətbəxində deməli sivri biber deyilən belə bir biber işlənib. Bizim də yaşıl biber. Mən hətta bir dəfə bir şey də biz səninlə hazırlayarıq. Mənim çox xoşum gəlir. Mən onu evdə həqiqətən hazırlamışam. O da çox yeməli bir xoreydi. Ləzzətli yeməkdir. Yəni ki, türklər ümumiyyətlə ət xoreyi hazırlayanda sivri biberlə işləyir. Yəni, bu acı biber deyil. Sadəcə olaraq yeməyin özünə bir maraqlı görüntü verir. Həm də aromat verir. Və belə deyim. Sağ ol ki, sən bugün razı oldun. Cemli rulet. Cemli rulet niyə? Rahat bir şeydir. Ona görə ki, rahatdır, dadlıdır və xanımlar bir neçə dəfə mənə direktə yazıblar ki, Elmira xanım, imkan varsa mənim süfrəm verilişində həmin ruleti hazırlayın. Xanımların istəyi üzərinə bugün biz cemli rulet hazırlayacaq. Elmira xanım, kömək lazımdır yoxsa? Deməli, mən əvvəl ruleti hazırlayım. Mənə kömək odur ki, zəhmət olmasa peçi yandır, qoy 180-da. Qoydum. Konveksiyasız. Oldu. Ekran qarşısında oturan tamaşaçılar, bəylər, xanımlar, artıq qoy belə müraciət edeyim. Deməli, ümumiyyətlə, şiriniyyət bişirilməmişdən qabaq. Siz bütün ərzaqları yığırsınız yanınıza. Bu, deməli, şərtidir. Sonra, hansı qabda sizin şirniyyat bişiriləcəksə, onu hazır eləmək lazımdır. O da nə üçün? Deməli, mən bugün sobamın listi 30-un 40-adı. Yəni, mən... Kağız almamışam, mənə yazmazsa. Yox, almışam. Almışam, ha? Ya da onda Xatirə xanım tapıbdır mənə, onu verənə şükür. Almamışdım, yazmazsa. Eyvi yoxdur. Nə üçün? Biskvitin bir xüsusiyyəti var. Biskvit xəmiri hazır olanda o çox qalmamalıdır. Əks halda o biskvitin kökü yatır. Onun üçün də biz neynirik? Neynirik? Biz deməli hazırlıq prosesi eləyirik. Kağızı? Mütləq, kim ki şiriniyyat bişirir,
Fərid. Məsəl üçün, mən bilirəm ki, gəlin bacımızda... Çağız o vaxtı olmayanda nə inirdilər bu cəmaat? Onda rulet bişirmirlər. Elə şey olur. Qazetin üstündə. Mənim əzizlərim, xəmir hazırlanmamışdan qabaq, mütləq qab hazır olmalıdır. Əyən bu rulet olacaqsa bu şəkildə və əyən bu keks olacaqsa, deməli keks qabını yağlayırsınız, unluyursunuz, ya suxari ilə suxarilayırsınız. Nə üçün? Yəni, elə xanımlarımız var ki, sinəsinə deyir ki, mən onu eləməsəm də mənim xəmirim çıxır. İndiki məsləhətim təzə başlayan xanımlar üçündür, bəylər üçündür. Bizim indi bəylərimiz də cavan uşaqlardır, maraq görsədirlər, biş düşə. Yəni, mən bunu hazır elədim, qoyuram kənara. Artıq bu mənə hələ lazım deyil. Başlayırıq. Zəhmət olmasa yumurtaları ver mənə. Bizə rulet üçün nə lazım olacaq? Deməli, 5 yumurta, 1 stakan şəkər. Stakan yarım un, bir vanil, bir kabartma. Hamısı. Yenə deyirəm, şiriniyyat bişirəndə mütləq sizin bütün ərzaqlarınız sizin yanınızda olmalıdır. Ay, bunu gətirmədim, sonra gətirərəm, elə olmasın. Yoxlayın, görün siz bütün ərzaqları yanınıza qoymuşsunuz ya yox. Hə. Mən deməli, indi yumurtamızı... Bir də bura qoy, gələ. İşlətdiyi və. Ay, sağ ol. Kabartmanı da onun üstünə əlavə elə. Və mən yumurtam bir az açılana qədər ağlı, sarılı çalıram. Yəni, bu biskvitin alınmamaq şansı yoxdur, alınır. Amma biz yenə də bütün qaydalara riayət edirik. Biz niyə ruletdən başladıq? Ruleti bişirək, bükək. Qoyaq bir kənara, yox, uca hazır olan tez olacaq ki, o soysun. Ora qədər də biz yeməyimizi həll eləyəcəyik. Şəkəri, şəkəri. Kimin ki yumurtaya qarşı həssaslığı varsa, yumurtanı çalanda vanili əlavə edin ki, sizin biskvitdən yumurtanın iyisi gəlməsin. Ümumiyyətlə, yumurtanın ağarana qədər çalmağı nə deməkdir? Yumurtanı şəkərlə çalanda o ağarana qədər elə bilərsən ki, şəkər orada artıq əriyir. Onun üçün də biz bunu bir bağlıca səbirlə, hövsələyinlə çalmalıyıq. Mən güman edirəm ki, biz indiyə qədər mənim süfrəm verilişində hazırlanan şirniyyatları evdə hazırlamışsınız, razı qalmışsınız. Həmin reseptlər səhifəmdə də var. Deyilirəm, hə, Elmira Qədirova səhifəsində var. Bizim İşmedi YouTube kanalına abunə olun. Veriliş bitən kimi bütün videolar orada olur. Və biskvitin hazır olmağı nədən bilinir? Mən yenə deyirəm. Mən görürsünüz ki, bugün yumurta ağı bir yerdə çaldı. Bu, biraz qatılaşmalıdır. Kimsə də qatil sizə qonaq gəlirsə, niyə mən sırf alma pavidlası işlədirəm? Siz inanınız ki, bu ruletdə həqiqətən də ən gözəl variant sırf o pavidladır. O özünə məxsus bir dad verir. Onu başqa şeyin eləmək olmaz, mürəbbə ilə. Mürəbbə yox, evdə hazırlanan cemlə. Amma bu qəşəkdir. Qoy bir az sərinləşsin. Biz verilişdə qəşək mayalı xəmir edib həmin oyla qəşək ponçuk eləyərik. Eləyərik. Çox gözəl olur. Artıq mənim xəmirim qatılaşır və kim ki istəyir ki, ruleti bir az da yumuşaq olsun, məsələn, deməli, hazır olandan sonra bura 3 xörək qaşığı qaynar su əlavə eləmək olar. Yəni, kim istəsə... Əl saxla, igid. ATV-də reklamlardır, xanım. ATV-də reklamlar. Sizə baş sponsorumuz Final Mətbəx yağı haqqında danışmaq istəyirəm. Bu yağ xanımların və bizim ən sevimli vasitəmizdir. Gedirik, bir dənə Final Mətbəx yağı alırıq, həm şirniyyatlarımızı, həm də xörəklərimizi bu unikal yağla hazırlayırıq. Bol südlüdür, dadlıdır, əladır. Biz də mətbəximizdə Final Mətbəx yağından istifadə edirik. Final Mətbəx yağı. Ürəklə bişir, ürəklə ye. X
Xüsusi sponsorumuz Final Tomat Pastası gündəlik yeməklərimizə dad qatmaq üçün bizimlədir. Onu yalnız makaron, qiymə və digər qarnirlərdə deyil, həm də qazan yeməklərinizdə, sobada bişirdiyiniz toyuq və digər ət təyamlarında mütləq sınayın. Sınayın və iştah açıcı görünüşə siz də şahid olun. 30 ildən artıqdır ki, hər kəs xörəklərində Final Tomat Pastasından sevərək istifadə edir. Final Tomat Pastası ürəklə bişir, ürəklə ye. Baş sponsor Final Yağları. Xüsusi sponsor Final Tomat Pastası. Sponsorlar Aura və Depavit D3 vitamini. Və verilişimiz davam edir. Elmirə xanımın qarışımı hazırdır. Şəkərli və yumurtalı. Və mən fikirləşdim ki, ruletimiz yumuşaq olsun. 3 qaynar su. Bax, qaynardır. Əgər, baxın, püf nöqtə budur. Yəni, bunu hamı deyə bilər resept. Amma bu 3 qaynar su söhbəti var, onu çox adam bilmir. Bilmir. Bu Elmira Qədirova sirridir. Elmira Qədirova məktəbidir. Onu düz izah eləmirlər. Hə, o düz izah eləmir. Baxın. Onu düz izah eləmirlər ona görə. Az qarışdırırsınız da biraz. Az qarışdırıram ki, mənə bu köpüyü yatmasın. İndi bircə də hamısını tökmə. Sənin verənə şükür. Əlmə. Baxın, görün, yavaş-yavaş. Hə, bax belə. Eyni istiqamətdə. Hövsələn çatmadı. Görürsən ki. Və mən eyni istiqamətdə. Bizdə hətta, mən işlədiyim məkanda bir usta var idi, o hətta əlləri ilə biskviti qarışdırırdı. Verin, mən qarışdırım da. Yox, əldən ələ keçməsin, quzu kəsərəm. Bir dəfə mən verərəm, ümumiyyətlə, biskviti sən hazırlayarsan. Problem yox. Sən zəhmət olmasa, listi ver mənə. O necə pişəsiz və hə pişəndən sonra da? İndi pişəndən sonra sən görəcəksən. Tamam da, hazır da. Bəli. Və çalışın hamımızda, mətbəxtə belə bir spatel, yəni silikon lapatka olsun. Nə üçün ki, o ilə işləmək çox asandır. Biz buna düzəliş veririk. Və sizi inandırım ki, tort pişirən qızlar, oğlanlar. Siz belə lay bişirsiniz. Niyə inatlıq eləyirsən? Nağaramı tuturam da, nə? Bura tuturam ki, bu qedməsin. Sən qaldırırsan, axı onu. Elə eləm mən, bütün ən ölüm, başa saldım. Anonsa yaxşı bir moment tutub, Tural. Neçə vaxtı yanımdasın, yenə də öyrən. Sən bilmirəm, orada söhbət nədən gedibdir. Hələ bundan gedirdi, nəsə bu yemək bişirmədən gedirdi. Kimin ki evində mebel içi sobası yoxdursa, eytimadın sobasıdır, siz 4 yumurtanın biskvitində hazırlaya bilərsiniz. Çox gəzən bilər, artıq yayma başlayıb hər 6-cı gün saat 3-də. Bazar günü isə mənim süfrəmdə də 13.30-da bilirsiniz. Yəni 6-cı gündə mənim görürsünüz. Bir də açıram İnstagramı, hekayə bölməsini. Fərid Nevçalıya gedir. Daha Nevçalanı döndərmirsən Qarayevinin Nevçilər şeyinə. Mənim üçün, insan burdan 2 saat oradasın. Sən indi cavansan, səni başa düşürəm, mənə hövsələm. Deməli, mən sənin belə bir şey söhbət edəyəm. Yox, maşın almaq lazım, biz siz üçün. Mənim üçün. Sürmüşsünüz. Gətirim, bir də sürücü tutarsınız. Ədə, səsə salma, maşın gətirərsən, partam-partamaya düşərəm mən. Bir də qəşən, özə şirin qırmızı rəngdə, belə cürəldə içim filan, rulundan, yuxarıdan elə bir bulka formasında güzgüdən asılları, aksesuarlar alaq, şir içini dekor eləyək, Emanın mətbəxi, qapısına deyəsək ki, Emanın mətbəxi. Çatdırılım eləyək, pizza pişirək. Kuşimi görüm, nə olar, başıma dönərəm sənin. Ölkənin yeganə avtomobilli food bloggeri. Avtomobilsiz. Batman avtomobilsiz əhəl. Qoyduq bura. Bir məqam. Həmişə isinmiş sobanı açırsınız 1-2 dəqiqə. Oradan o isti çıxsın ki, orada o şəkərli xəmir yanmasın. Bu bir. Və baxın, görün mən harada. Yəni, mən ortada bişirmirəm. Aşağıdan ikinci pillədə. Getdi. Bu getdi. Sonra mən neynirəm? Neynirik? Mən deməli, bizim pavidlamızı açıram.
Bunu hamısını mən müəssisədə görmüşəm. Yəni bu elə belə reseptlər deyil və yenə dəfə-dəfə vurğuluyuram. Baxan deyə bilər ki, buyurun, buyurun. Vaxt var idi, mən bunlar üçün inan ki, yeri göydə dağıdırdım ki, mən bu xırdalıqları öyrənim. Heç kəs izah eləmirdi. Və pavedlə hazır, hörmət tamaşaçılar, krem formasını aldı. Bu qətdi bura. Xəmir orada bişir. Mən neynirəm? Deməli, mən ətimi rahatlayıram. Mən bunları buradan yığışdırırım. Verin, verin, verin. Zəhmət olmasa. Deməli, mən ətin içinə əlavə eləyirəm bir dənə yumurta, bir dənə sarımsağın rəndəsin. Niyə bir dənə? Çox olmalıdır. Bildiyiniz kimi, heyətimizdə Heydər adında qəşək oğlan var. O sarımsaqdan xoşu gəlmir. Amma mən bugün onu bir palaca azaltdım, amma orada sarımsaq mütləq olmalıdır. Fərid, sən hər yeri çox gəzirsən. Dil çox gəzən çox bilir. Bəli, bəli. Mətbəxtdə tərəvəzlərin kralı kim? Hansı tərəvəzdir? Mən onu təzəlicə bilmişəm. Yox. Hər şey soğanla dadlı olur. Yox. Nədir mənim? Deməli, bir az qırmızı istiyot. Kralıdır, nə nəsən? Mən istəyirəm də, sən hər yeri gəzirsən. Bibər var. Mətbəxtdə tərəvəzlərin kralı. Bibər. Yox, tapmayacaqsınız, qoy uçur deyim. Soğan. Və bir dənə soğan. Soğandır mən. Sarımsaq. Dedim də, sarımsaq və ya ortada. Demədin oxu. Dedim, soğan, sarımsaq. Atam demədin də, yaxşıda. Soğan kraldır, soğandır kral. Hər şey, soğansız yemək, soğansız kotlet, dadsız olur. Və mən adəti üzrə, baxın görün, duz, istiyot, soğan, sarımsaq əlavə elədim. Bir balaca. Niyə? Bu reseptdə yoxdur ha, bu Elmira Qədirovan reseptidir. Baxın, püf nöqtə odur, bax, biraz yağ. Niyə? Yaxşı qarışsın. Yaxşı. Mətbəx aləmində ən xeyirli ət. Heç kəs bilmir onu. Və hamı o əti yiyir. Toyuq əti dör. Yox, toyuq əti dör. Bildirsin də dör. Doğuşan əti. Yox. Ceyran əti. Mən yox deyim, sonra turalda düşsün onu, mirvari muncuğu kimi. Ceyran əti. Mənim əzlərim. Dana əti də dör. Deməli, indi bu verilişdir. Amma siz evdə bunu yoğurursunuz əti və bir saat soyucuda saxlayırsınız. Siz bilirsiniz. Qaz əti. Hinduşka əti. Çatırdım da özü. Yeməmişsən qaz ətini, nə bilirsən ləzzətini. Deməli... Nənəm, burdan zərnigarı salamlayıram. Gəlinindən, mehribandan mənim üçün qaz göndərib. Soyducudadır. Onu bilir. Qazın eyniyə indi. Onu deməli qəşəycənə... Qutunu bilək. Hə, qazın eynirik. Qazı deməli, qəşək, duzluyursan, istiyotluyursan, bir dənə ya iki dənə əyəm istəyirsən ki, turşa şiring olsun. Sobaya qoyuruq. İki dənə apelsin sıxırsan, şpritsinin o soku çəkirsən, bütün o qazın dəri altına o soku yeridirsən. Botoks eləyirəm də elə bir qazı, qazı qovatı. Ay, sağ ol. Böyle batıq yerləri var idi bəyə. Sonra bir qabın içində duru yağ, bal, biraz xardal. Sonra arxa tərəf, bel tərəflərinə heybaza. Onu qarışdırırsan, biraz soya sosu. Yəni duz yox, ısır iminin soya sosu. Onun hamısını qarışdırırsan və o hinduşkanı mazlayırsan. Bu tıxlı qazı var. Silikon da vururam. Ay, sağ ol. O silikon olmur, saləri olur o, zaqar. Hə, hə, o da olur. Hamısını eləyirik, hə. Sonra onu bir gecə o cürünə saxlayırsan soyuducuda. Hə, bir gecə qalır. Həri, aa, o ləzzəti var da orada. Və səhəri durursan onu. Görək nə reaksiya verdi bu. Heç nə. Qəşək olur, elə keyfin istəyən şokoladlı bir qız. Heydərin yüreği gedir gülməkdən. Erkək qazdır, yəni deyim. Erkək qazı nədir? Erkək qazdır, yəni onlar biraz düzgündür, onlar eləmək. Və səhəri durursan, onu qoyursan, özü ölçüdə olan protvenin qabın içinə. Həmin o qazıvı. Mütləq halda bir az da yağ işlədirsən üstünə. Və onu falqalayıb qoyursan sobaya düz 2 saat. Falqanın altına. Sonra 2 saatda, bilirsən maşına o bişən müddətdir. Qəsə neft salıya nənə gilə.
Nənə də götürsən, qayırsan, qayırsan kimi. Nənə ilə deyirsən, İsra günü biz nə görmüşəm? Deməli, müsabiqə gedir də şeydə, televizor. Verilişin aşbazlara ən çətin, ekstremal vəziyyətdə xore bişirmə... Türkiyədə? Yox, xaricdə. Sən eşitmişsən ki, mühərikin içində 10 saata bişən xorey nədir? D-Max'a baxmırdınız ona, mən baxmışam. Tuzun TV-dən baxmışam. Deməli, bilirsən nə idi? Yəni, qoyun əti yeməyən adam, onu bir fikirləşdim, Allah, bir dənə o ətdən olaydı, elə bana ət tökülür. Mühərikin içində, maşının mühərikin içində. Deməli, qabı, radiyator deyil, mən maşın. Nədənin mühərikin içində, radiyator suyla da çay dəmləyər olar, hə? Ay, sağ ol. Deməli, onlar həmin məkana gedənə qədər, elə bil ki, Bakıdan gediblər Qəbəliyə. Niyə gülürsən, ay Fəridə? Radiyator suyunu. Hə, mən ondan başım çıxmır. O radiyator... İndi yəqin ki, qırmızı rəyində maşınım olanda uca başım çıxacaq. Akkumulyator nədir, radiyator nədir? Hə, mühərin içində necə pişirlər, Emrə xanım? Deməli, nə bilim, orada yer var da, belə bükürlər o, həmin, elə bilərsən ki, hamısını qarışdırdılar, qoydular. Qoyulur, maşının kapotunu içəni bağlayırlar. Sonra deməli, onu falqalayırlar və onu qoyurlar nəyəsət arasına. Amma bir onu gördüm ki, maşının içində belə yumru bir şey var. Bu nədir? Motorda qapaqdır. Sonra sürürlər. İz sürürlər, həmin məkana gedənə qədər. Dəridirlər ki, bunlar. Hə, pişir. Maraqlı görür işte, o eləmək olar. Mən ona baxıram da, bizim gözəllərimiz oturub Turiski seriala baxanda mən oturub bütün günü yeməklərə, yemək bişirmə şeylə baxıram. Və orada mən eşitdim ki, hinduşka dünya üzrə yeganə ətdir ki, orada xolesterin yoxdur. Bəli. Sarımsaq mətbəxin kralıdır. Oyan da, oyan, özüvə gəl. Aç qıbdan vurum, mən gözüm, bu işıqlar mən gözüm. Sən belə nəsə toydan sonra yaman zərif olmuşsan, ha? Bir deyil, ya? Heli eləmə. Sən o gün dedim ki, şəkərim var. Heli eləyirsən, mən qorxuram. Yaxşı edin. Nigaran qalın. Efendim, hanımefendi. Təddiqinə ki, söhbət. Təzə verilişin də mübarək. Nə verilişin? Orada çox gəzən bilər. Və orada çox qəşək türkçənd konuşuyorsun. Yavrucuğum. Yavrucuğum Elmira hanımefendi. Evet, evet, evet. Evet, görürsünüz. Evet. Nasıl konuşuyorum ben? Elmira hanım. Onlar orada ən əziz deyən sözləri uşağına annecim deyir. Deməli, biz uşaqlarımızın danışanda qızı. Deyir, məşək ki, bir şey evdə olanı irad edirəm ki, ana bunu ver, onlar deyir, annecim, oğluna da deyirlər, qızına da deyirlər. Benim konuşmamı hoşladınız mı? Evet, evet. Çox müthiş. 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 Müthiş hanımefendisi siz ya. Kaç tane oldu bu köfteden? Yavrum. 4, 8, 10. Düşecek de her yere 2-2 düşecek. 2 düşecek, evet, evet. Ve biz bunu... Oraya koyuyoruz. Allah veliyle. Yani bir an ne demek istiyorum? Buna bax, yəni necə istəyirsən, bu cür nə içli, nə təri istəyirsən, forma görürsən. Çünki yağ da var içində, o yağa görədir. Suxari da var içində, o suxari onu hamısını bağlayır. Və mən bu cür nə formalar verirəm. Mən bunu buradan götürüm. Bax belə. Bu gəlsin bura. Sayın seyircilər, siz isti... Yaz günündə acıqmısınızsa, böylə Elmira xanımın tariflərini izləyin. Daha sonra çocuğunuzu marketə, baqqala yollayın. O, baqqaldan bunları alsın. Siz bunu yapın. Marketdə hamısı var. Evet, evet. Çox çətin deyil. Biraz siz bunu istəsəniz, tavuq əti ilə də yapa bilərsiniz. Evet. Evet, yəni tavuq ətinin hazır marketlərdə... hazır marketlərdə tavuq ətlərinin farşı olur, farş qıyması. Evet, o qıymadan ala bilərsiniz və böylə yapa bilərsiniz. Öz keyfiyyəti ilə seçilən Aro markası Azərbaycan xanımlarının ən çox istifadə etdiyi markalardan biridir.
Auranın hazırda kağız dəsmalı, qutu dəsmalı, tualet kağızları, rəngli və naxışlı salfetləri və hətta antibakterial dəsmallar da mövcuddur. Auranı həyatınızın müxtəlif sahələrində istifadə edə bilərsiniz. Artıq sarı bezləri istifadə etmək lazım deyil. Baxın, bu kağız dəsmal mətbəxtdə və həyatın müxtəlif sahələrində sizə yardımcı ola bilər. Aura kağız dəsmalı 3 qatlı, suyu əla hopdurma qüvvəsinə malik, işi rahat görmək üçün son dərəcə funksional bir köməkçidir. Aura kağız dəsmalının istifadə sahələri çoxdur. Hər zaman aura kağız dəsmalından istifadə edə bilərsiniz. Mətbəxtdə yeməklərin hazırlanma zamanı, vanna otağında əl-üz yuduqdan sonra ənənəvi dəsmallarla yox, aura ilə qurulansaz daha məsləhətdir. Aura ən çətin və ən gözlənilməz anda bizim yanımızdadır. Bir sözlə Aura evin hər tərəfində həmişə bizim etibarlı təminatçımızdır. Aura sadəcə kağız deyil. Baş sponsor Final yağları, xüsusi sponsor Final tomat pastası, sponsorlar Aura və Depavit D3 vitamini. Və mən Final qarğıdal yağımı tökdüm qazana, tam qızmamış, mən bunları bıraxıram bura. İndi ekran qarşısında az qızardırsınız da biraz istilik keçsin bəs. Tam qırmızı olmasın. Nə üçün? Kartofu tam qırmızı eləyəndə xoreydə o qaralır. Hələ məsəl üçün mən bir xorey var badımcanla. Ürəyim gedir ondan ötəri. Orada badımcanı da ayrıca qızardıram. Kartofu da ayrıca qızardıram. Sonra onları birləşdirirəm. Görün burada. Kömək lazımdır Elmira xanım. Hələlik yox. Mən çay içirəm. Əcəb eləyirsən. Halal xoşum. Birini də verəyim mən bura. Kartofu. Mən belə. Bunlar qızarsınlar. Və mənim əzizlərim, kartofu qızardanda məndən sizə amanət. Yəni püf nöqtə. Heç vaxt duzduyub qızartmayın. Niyə? Elə eləyirəm. Su salır. Amma sən qızardıb qutarandan sonra istədiyin duzu vursun, biraz da sarı kök vursun, biraz da belə-belə çırpsın onu, ləzzəti hara qədərdir. Və mən obri tavama yenə qarğıdalı yağı az miqdarda. İndi kotleti qızardasınız. Hə. Amma xoreyi birləşdirəndə artıq Fərid, biz final mətbəx yağında edəcəyik. Baxın, bu qazan kotletinin üstünlüyü elə ondadır ki... Mən ümumiyyətlə qazan kotleti öz xoreyimdə hazırlayanda, yəni bizim dədə-baba qazan kotleti, mən orada da kotleti qızardıram, çox yox. Nə üçün ki, bizim bəzi xanımlarımız bu ətin kəfi məsələsindən çox ehtiyat eləyirlər. Onda kəf qalmır, hə? Orada kəf qalmır. Və mənə lazımdır ki, mənim kotletlərim hamısı yerləşsin. Mən indi bir bağlaca bunlara və belə ensiz forma verəcəm. Çarələr bitmir mətbəxtə, ölümə çarə yoxdur həyatda, hər şeyə əlac var. Həmişə demişəm, bişirin, yaradın, ailə üzvlərinizi sevindirin. Görsünüz ki, sizin uşağınız hansısa məkana gedir, onu sevirsə, siz onu hazırlayın. Nəsə aydın olmayanda Elmira xanıma müraciət eləyin. Bildiyimi sizə izah eləyəcəm. Olmasın Elmira xanım, YouTube, Google yazın ki, mənə filan yemək lazımdır və Google ağıllıdır. YouTube-da hamısını verir. Adəti üzrə kərə yağını bitki yağı ilə qarışdırırlar. O mütlə lazımdır. Nə üçün? Kərə yağın dadı, bitki yağın xoreyə yanmamaq üçün. Onun üçün də ki, indi sizə məsəl üçün indi elə gələr ki, buna baxı, Elmira xanım kartofu burada bitki yağında qızartdı, kotleti bitki yağında. Biz xoreyə yığanda, biz ora biraz, deməli, kərə yağı əlavə edəcəyik. Yəni, mən yenə deyirəm ki, mən kartofu tamam... Kartof tam hazırdır. ...şeyi, qırmızı eləmirəm. Qəşək bir qızıl rəng alsın. İndi kotletlərimiz də xodu düşəcək. Bunların mən də yerini dəyişəcəm. Mən də yaxşıdır. Yoxsa hələ yaxşıdır? Yox, narahat olma, sənə qurban. Kotleti də azı qızarda, siz də sağ sollu, hə? Hə, hə. Sonra bunlar ikisi bir yerdə... Qarışacaq. Bir 20 dəqiqə vamla bişəndən sonra... Bura indi biraz biz soslu düzəldib vuracaq, çox ləzzətli bir xore olacaq.
Və məsələn, mən nəyə görə deyirəm? Mən zarafat eləmirəm, mən ciddi deyirəm. Və məsəl üçün bizdə, yəni bizim heyətdə Heydərin sarımsağından xoşu gəlmir. Amma indi bugün bu xoreyin dadına baxacaq Heydər. Və orada amma o hiss eləməyəcək. Hiss eləməyəcək və əyəm bu xoreydən xoşu gəlsə, evdə xanıma deyəndə ki, bu xoreyi mənə hazırla, yəni orada müəyyən dəyişikliyi eləmək olar. Siz Heydər çox deyirsiniz. Bu Türk mətbəxində olanda bu İzmir, Alanya tərəfdə bu Heydəri deyilən məcədən yeməmişsiniz Heydəri? Yedim. Gidiniz, nətərdir? Super. Heydər də yaxşı olanda adın olan yemək də daxtadır. Və mən ikinci hissə kartofumuzu əlavə eləyirəm. Xorey çox vaxt aparmır. Zəhmət olmasa bunun bir dənə xodun altın azalt. Kartofun. Kartofun. Ona görə ki, bizim biskvitimiz də hazırdır artıq. Gecə dəqiqə mən yiyəcəz. Elmək xanım, yeni sezondan qazdır. Allaha şükür. Yəni, bezdir bu toqda. Hə. Hətta istərə gün bir verilişdə bir aşbazımız deməli, bir məkanı reklam eləyir. Bilirsən, söhbət kimlə gedir. Bəli. Və orada qayıtdı ki, qazla plitə belədir, nə bilim nədir. Allaha and olsun, dedim ayalı, günü gün olsun, Qurana and olsun, özümdən bir ixtiyar. Dedim, Fərid mənim üçün də ora birinə bir qaz plitəsi qoysaydı. Canımız rahatlaşar. Hə. Hörmət tamaşaçılar, gördüyünüz kimi biskvitimiz hazırdır. Bəli. Yumuşaqlığı. Mən bir dəfə də bunu qarışdırım. Bu yavaş qızarana qədər. Deməli, keçdik bura. Mənim rulet üçün olan biskvitim hazırdır. Və bəyək Fərid qulağından tutmuşdu. Həmin qulağından tutub gətirirəm bura. Nə əşk ki, bu salfet falar var. Sağ olsun, al. Can rahatı, bərəkətə and olsun. Nə indir Elmir xanım? Mən indi bunu aralayayım, qıraqlarını. Və indi nə elədiyimi indi artıq siz görəcəksiniz. Əsas bunun kənarları da bu əzmə. Biskvitin bax, bu biskvitin gözəlliyinə bax. İndi iradə olsaydı, deyəcəkdir, yenə başladı. Siz bu biskvitə baxın. Eşitdim. Hə, yeni veriş edirik. Yəni, görsünüz. İradənin dünən gözəl qonaqları var idi İngiltərədə, Zaqatalıya getmişdilər. Yəni, istədilər ki, bələdçiliyi iradə eləsin. Deməli, mənim əzizlərim, əyən bu kremlə olacaqsa, deməli, siz bunu, bax, bu biskviti, indi bir dəfə qoy bir az havalar sərinləşsin, biz bir dəfə kremlə də rulet eləyərik. Biz bunu belə qoyuruq. Kremlə onu da faşıq eləmişdiniz bir dəfə. Yenə də istəyirsən. Vaxt edəm. Problem yoxdur. Deməli, onu mütləq dəsmala qoyuruq, belə bükürük. Bax, belə. Kəsənə ballı tort pişirdiniz, ha? Bəli. Bizim o rəqiblər də pişirdilər. Valla. Bu əslində sevindirici bir şeydir. Bəlkə təsadüfdə, ancaq gördüm, ballı tort, ballı tort, maşallah. Yəni, iki xorey bu qədər təsadüf olmaz. Nə bilim. Mən məsəl üçün... Amma yaxşı haldır da. Yox, problem yoxdur. Ona görə ki, hər bir aşbazın özünə görə əl qabiliyyəti var. Mənim əzlərim, baxın, görün. Mən indi bunu isti-isti. Zəhmət edin, bunlar yemək davası edirlər. Yox, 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 yox. Mən eləmərəm. Sadəcə təsadüf gəldi, mənə maraqlı olub ki, biz elədik sonra. Mənim başıma bir dəfə gəlib. Və mən bunu başlayıram. Bükməyə. Bükməyə. Ola bilər ki... Bizim qonşumuz Sevdə xanım var. Həmişə bişirib mənim üçün göndərirdir avinə gedəndə. O da yaxşı, belə bir ruletdir, hə. Bu çox gözəl ruletdir, sadə, gözəl, dadlı. Tərsliyi niyə yaranıbdır? Kalka, yağlı döl. Hə, quru kalka. Quru kalkadır deyənə. Bunu nəzarət eləyin, kalka alanda satıcıya deyin ki, bizə yağlı xəmiri biskvit pişirməkdən ötəri. Siz söndürdünüz buranı? Yox, özü sönübdür. Qoy, mən bu ilə qutarım, buna baxın. Yəni ki, sizdə evdə belə bir şey başınıza gəlsə, qorxmayın. Mənim üçün bu həyatda ölümdən başqa
hər bir şeyə çarə biz tapırıq və biz deməli nə edirik? Quzu kəsərəm sizə. Bu saatı. O yağlı kalk olanda o öz-özünə açılır. Və mən nə edirəm? Ayala. Mən buna belə bir forma verirəm. Sonra bişməyəcək də bu, hazırdır. Sürətimiz hazırdır. Baxın, görün mənim əzlərim. Mütləq yaxşı bükün. Və mən bu həmin kalkanın içinə qoyun, bir də mən masanı təmiz eləyim. Belə bizim ruletimiz hazırdır dostlar. Elə qoyuruq burada soyusun. Pısar, çünki pısar, o soyduqda daha dadlı olur və yeməyimiz nə yerdədir? Olar bir dəqiqə. Bu saat yemək. Bir də zəhmət olmasa kartoşkaya nəzarət edirəm. Eləyirəm, elə kartoşkaya nəzarət eləyirəm. Gördüyünüz kimi bizim kartoflarımız qəşəng-qəşəng qızarır. Bax, bu formaya gəlməlidir. Tam qıpqırmızı olmalı deyil. Bu Elmirə xanım deyir ki, bu türklərin hazırladığı qazan kotletə bizim qazan kotletinə oxşayan bir yeməkdir. Amma kotlet də daha sonra kartof da qızarmalıdır ki, həm daha dadlı olsun, həm də kotlet qızardığında onun ərfi, ətin ərfi çıxmır. Mən bunun kağızını dəyişdim. Atın buranı. Baxın, görün mənim əzlərim. Bir dənə kalkanın narahatçılığı. Pis deyil ki, mənim. Tort ləvazimatlar dükkanında var. Məsəl üçün, bu kalka qurudur. Amma o kalkanın üstü, elə bir görsün ki, işləyir. Tünd rəngdə olur. Və mən bunu nə edirəm? Mən bunu belə qoydum kənara. Biraz bıraq. Qoy soysun. Kotletlərim artıq hazırdır. Kartoşka bir bağlaca da qızarsın. Allah qoysa salamatçılıq olsun, inşallah. Gələn, yəni ki, bir bağlaca sərinlənsin. İnşallah ki, ara sıra qəşək salatlar da hazırlayacaq. Salat eləməmişik, Elmirə xanım çoxdan. Yox, eləməmişik. Sadəcə olaraq, indi biz belə deyək də, indi bizim izləyicilərimiz, bizim ailəmizin... Mən salat xoşlamıram deyə eləməmişsiniz, hə? Ola bilər. Artıq mənim kotletlərim hazırdır. Kotletə belə yemək olar da, hə? Bəli. Onu da bir dənə mənim üçün ondan saxlayın. Gör, nə inirsən. Hə, bir dənə verin bura. Ələ, mən yiyəcəyim kotleti qoyun bura. Birin qoyun. Buyur. Çox sağ olun. Halal xoşum. Atamalı kimi. Və mən nə inirəm? Mən deməli, kotletlərimi... Fərid, olar mən sənə bir dənə də əziyyət verim? Buyurun, buyurun, buyurun. Zəhmət olmasa, sən bunu söndür, quzu kəsərəm sənə. Və mən nə inirəm? Mən kotletləri... Düzürəm. Bura, birinci kotlet düzülməlidir, Elmirə xanım. Bəli. Mən bunu belə düzdüm, düzdüm. Bəli. Bax, məsəl üçün, belə görsədək də, kim ki evdə, məsəl üçün, qonaqlığa belə kartof ayrıca qızardır, məsəl üçün, kotletin yanında, toyuğun yanında. Deməli, siz nə inirsiniz? Kartofu qızardan da duzlamayın. Bax, beləcə nə duzluyun, şey, qızardın, onda həm bütöy qalır. Deməli, bax, belə hazır olan kartofu duzluyursunuz, bax, belə qəşəcə nə sarı köklüyürsünüz və buna deyirlər ev sayağı kartof. Bəz burada bu, ondan biri, mən üçün, 2 də, 3 də bu. Bu da oldu başqa yerə, deyil mi? Pişəni qoyulur, bir abur olmalı. Narahat olma. Hümmətən də narahat olma. Bu da belə. Şübhəs. Və bu olur çox gözəl, dadlı, ətirli. Belə hörmət tamaşaçılar, çıxırıq reklamlara, reklamlardan sonra dərhal qayıdırıq, bu davamını göstərəcəyik. ATV-də reklamlar.
Sizə baş sponsorumuz Final Mətbəx Yağı haqqında danışmaq istəyirəm. Bu yağ xanımların və bizim ən sevimli vasitəmizdir. Gedirik, bir dənə Final Mətbəx Yağı alırıq, həm şirniyyatlarımızı, həm də xörəklərimizi bu unikal yağla hazırlayırıq. Bol südlüdür, dadlıdır, əladır. Biz də mətbəximizdə Final Mətbəx Yağından istifadə edirik. Final Mətbəx Yağı. Ürəklə bişir, ürəklə ye. Reklamlar bitti dostlar. Gördüğünüz gibi Elmirə xanım tamamlanma işleri aparır. Bunlar da bize Elmirə xanım. Bunları da bura əlavə eləyim. Ama yanı tuzlu bisküvitdamıram. Dikkatli olun. Soğanı bütöv koyacaksınız. Soğan bura koymayacak. Soğan burada xore. Mən soğanla onu gördüm. Hı. Sən bazarıq eləmişsin. Onu tərəvəzlərin içində gördüm. Mən ürəyim gedir. Dədə baba kənd sayağı salat eləməyə. Pomidor. Böyle böyle olacak. Bu səbir rolda ne olur? Seni verənə şükür. Bir hövsənin olsun da sənin. Kartofu sizə görə biraz artıq elədim ama kartof burada bu kadar olmamalıdır. Yani ki maşallah indi. İndi niye bunun için ne atacak başka? Biber bitöv. Biber bitöv. Boy. Ve belə. Şimdi onun koyuluşunu da tercih edelim. Necə istəyirlər xanımlar, necə istəsələr, elə də. Pomidoru nə edirik? Pomidoru da indi üstünə qoyacağam. Sən bugün əsl o balona armud pomidoru var. Bolqar dilinə deyim. Hə. Mən bunu çox xırda eləmirəm. Mən onu, bax belə. İnanılmaz bir xoreydi. Və kimin ki zövqünə uyğun deyil, bura tomatla sos eləməyə də bilər, amma olmalıdır. Siz bəli. Tomat verim də. Ver. İndi bircə dəqiqə. Deməli, sən tomatdan əlavə elə mənə bura. Yanı nəzərdə saxlayın. Mən reseptdə yazacağım 3 dənə. Hə. Bəsdir. Bir dənə. Çox eləməyək, xorayan öz ətrin öldürməyək. Fəridim, bəli. Sən deməli mənə zəhmət olmasa bir dənə çay qaşığı ver, buzu kəsərəm sənə. Bir də mənə bir stakan qaynar su ver yenə. Yaxşı. Reseptdə olmalıdır 2 stakan qaynar su. Mən 1 stakan eləyəcəm ki, qəşək belə yağa düşsün. Biz indi bura deməli bu sosumuzu əlavə edəcəyik. Final mətbəx yağımızı əlavə edəcək və bir 20 dəqiqəlik belə pıq qapıq hamısı biri-birini hərəsi öz ətrin bir-birinə bıraxsın və sonra nə qalır? Sonra qalır ki, ora qəşək çörək belə qırırsınız və belə onun suyuna batırırsınız və yeyirsiniz. Qaynar su da verirəm. Mən duzu, bir çay qaşığı. Deməli, elə-elə. Onda bir yarısını da ver yine mənə. Biraz kırmızı istiyor. Və onu... Ay, sağ ol, bura əlavə elə. Və onu vurğulamaq istəyirəm ki, yəni mən bu kanallara baxıram deyənə. Və mən bu yaxınlarda eşitmişəm ki, deməli, ilin bu vaxtında onkologiyanın düşməni, deməli, bizim sarı köküymüş. Ona görə də xanımlar, bacardığınız qədər hara xorək məsləhətdirsə, sarı kökü əlavə edin. Mən bu sosu bu cürünə hazır eləyirəm. Və görürsünüz ki, sarı deyil. Deməli, qara ciyəri təmizləyir və onkologiyaya stop verir. Yəni ki, yəqin ki, o hüceyrlər sarı kökdən qorxurlar. Mən onsuz da zaten hər yerə, hər bir xorəyimə sarı kök əlavə eləyirəm. Onun ətrindən xoşum gəlir. Amma mən həqiqətən də onu bilmirdim və o günü və mən bunu əlavə edirəm. Deyən, bax belə tutum ki, bax belə, Orxan onu çəkə bilsin, bax belə. Və siz istəsəz, siz bunu sobaya da qoya bilərsiniz, yəni... Buxarda da pişirə bilərsiniz. Buxarda da pişirə bilərsiniz. Problem deyil. Mən qoyuram bura. Mən indi yağımı əlavə edəcəm. Və belə. Hətta mən sizə bilirsiniz nə məsləhət verərdim.
İndi qəşəyə satışda saxsı qablar var, formalar. Ondan alırsınız, sobaya bunu qoyursunuz, amma mütləq bu folqa ilə olmalıdır, mütləq. Və siz onu, bax, arada siz türk filmləri izləyirsiniz. Görürsünüz ki, orada yemək süfrəyə, bax, hansı ki qazanda bişib, o elə gəlir. İnanınız ki, heç o fikirləşmiyiniz ki, o səliqəsizdir, estetikdir. Və mənə final yağını ver, zəhmət olmasa. Ya bundan vurursunuz. Və belə, hər tərəfinə. Bu neçədədir? 6-da. Mümkündürsə bunu 3-ə indir. Uy, bağışda, üzürürsə. Və baxın, görün, su çox deyil. Elə. Və bizə nə lazımdır? Bu tam qaynara düşəndən sonra 1-20 dəqiqə bişsin. Kotletimiz hazır, kartofumuz hazır. Bir dənə biberlə pomidor öz ətrin verir bütün xorəyə və artıq xorəyimiz hazırdır. Qapağını bağlayırıq. Biz indi onun qapağını bağlayırıq. Burada da, hörmətli tamaşaçılar, ruletimiz hazırdır. Yəni, bugün proses maşallah cəld getdi, hər şeyi vaxtında çatdıra bildik. Neçün ki, mənim əzizlərim, quzu kəsərəm sizə, həddimə deyil sizi öyrətmək, yəni necə deyirlər, öyrətmək olmasın. Həmişə xorey hazırlayanda, şirniyyat hazırlayanda, Fərid, o hamısı planlı şəkildə olmalıdır. Bu məndə bacarıq hardandır, yəni mən yenə deyirəm, özümü tərifləmirəm. Bu, mənim 15 il istehsalatda işləməyim. Biz gün ərzində o miqdarda bişmiş verirdik. Və biz nə inirdik? Biz bilirdik ki, biz hətta elə elirdik ki, mənim işçilərim, biz uca axşamdan onu əliyirdik, qablara yığırdıq ki, yəni səhər... Potensial var, çox yemək hazırlanma potensialı. Çoxdur. Onda günə 5 veriş apara bilərsiniz, həftəyə 5 veriş. Yox, elə də yoxdur, qoru məni. Görürəm, görürəm. Hə, belə hörmətli tamaşaçılar, belə neyini Elmirə xanım? Mən deməli, indi bunu yığışdırım. Mən bu soğanı gördüm və mən istəyirəm siz üçün dədə-baba adi pomidor, soğanın salat. Sadə. Bolqaristanda eyni salada, bu da bolqar pomidorudur. Bundan hazırlayırlar, ona şip salat edirlər, içinə ağ pendir vururlar. Bəlkə elə eləyək, yunanlar da elə eləyir. Özünü bilərsən də, sadəcə olaraq mən niyə belə xoşlayıram? Onu elə eləyim. Pomidorunun soğan. Pomidoru ki, soğanı ki, xırda-xırda doğruyursunuz, o ki, pomidorla qarışır və o inanılmaz, o salat dadlı olur. Sadəcə olaraq soğanı gördüm, həvəsləndim. Onda belə qısa ara verək, buraları bir dənə təmizləyək, qısa aradan sonra qayıdaq. ATV-də balaca ara. Xüsusi sponsorumuz Final Tomat Pastası gündəlik yeməklərimizə dad qatmaq üçün bizimləri. Onu yalnız makaron, qiymə və digər qarnirlərdə deyil, həm də qazan yeməklərinizdə, sobada bişirdiyiniz toyuq və digər ət təyamlarında mütləq sınayın. Sınayın və iştah açıcı görünüşə siz də şahid olun. 30 ildən artıqdır ki, hər kəs xörəklərində Final Tomat Pastasından sevərək istifadə edir. Final Tomat Pastası ürəklə bişir, ürəklə ye. Günəş D vitamininin təbii mənbəyidir. Biz həmişə qışda deyirdik, payızda deyirdik, hətta yayda da belə bəzi insanlarda D vitamini çatışmır. Sizin D vitamininə ehtiyacınız varsa, Depavitin bu növü damcı şəkilində və yeni tablet növündən istifadə eləyə bilərsiniz. Gündə bir tablet və bir neçə damcı Depavit günəşi sizə daha yaxın edir. Depavit dərman deyil, təbii qida əlavəsidir və COVID-19-un müalicəsində aktiv istifadə olunur. Depavit, qoy həmişə günəş olsun. Burada elə nəsə belə bir qeyri-adi heç bir şey yoxdur, amma dadı qeyri-adidir. Mən məsəl üçün bu salatı evdə hazırlayanda niyəsə babam, nənəm yadıma düşür. Ona görə ki, o vaxtı salatları hazırlayanda qarışdırmırlar. Ay, bala, imkan verir, səni verənə şükür, hə da. Biz səni belə, hə. Və mən bura duz vururam bir əz. Bir əz istiyot vururam. Bəs sadə. İnanınız ki, illa ki, aşın yanında bunun elə bir yeri var ki. Bay, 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 bay.
Mən soğanı biraz da əlavə edirəm. Bunun hətta Amerika'da bu salatın adı var. Hmm. Deməli biz bu axırıncı dəfə Türkiyə gedəndə mən də orada biraz yeməklə problem yaşadım. Zeytun yağı bırak buna. Yox. Yox. Biz nə vaxt zeytun yağı vurarıq? Mən sizə adi kartofdan məsəl üçün püre eləyərəm, nəsə xorək. Yoxsa yağa görə demirəm. Mən belə salatları adətən vururlar. İnan ki, ehtiyac yoxdur. Ehtiyac yoxdur. İndi özün də görəcəksən. Bir dənə pomidor, bir dənə soğanın ləkəyi. Bay, bay, bay. Buna reyhan da burasın olayaq. Gələn səfər reyhan alarsan və belə. Bax görürsən, mənim indi gözüm sataşdı ki, qırmızı soğan var. Və mən onu belə dəyərləndirdim. Bu salatımız. Bu salatı heç nə ilə mən dəyişmərəm. Bunu da belə qoyum yanına. Qoyum, birdən qoyum. İstə yersiz də. Qəşəng. Bu getdi. Burada isə möhtəşəm görüntü var. Deməli o hələ biraz da 1-2 dəqiqə bişənə qədər Fərid, mən ruletimizi pudralayım. Hə, o qalıb elə. Ruletimiz də hazır. Artıq verilişin sonudur. Mən artıq biraz yemişəm. Yəni... Məsəl üçün, indi yenə deyəcəm, Fərid deyəcək ki, Elmirə xanımınca istehsalatdan da. Ən gözəl məqam, bilirsiniz nədir istehsalatda? O, bişmişlər ki, bişirilirdi, yığılırdı podun istərək ki, yuxarı mağazinə çıxsın. Pəh, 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 pəh. Masanın üstündə çeşit-çeşit, adama ləzzətli, özü şey də rəngdir. Adam da yiyəmir, eləncədə. Nurşu. Yiyə bilirdiniz? Yox, mən orada hər şey yemirdim. Mən orada hər şey yemirdim. Bu bizim gözəlimiz. Yum yumuşaq. Yum yumuşaq, buna baxın. Biraz biskvitə su əlavə eləmişdim. Biraz pavidlanın suyu. Və siz evdə hətta piraşki, ponçıq hazırlayanda siz həmin pavidladan istifadə eləsiniz, heç pis olmaz. Niyə? Çünki xəmir qızaranda həmin pavidla ilə. Yəni, istiyə davamlı pavidladı o. Sadəcə olaraq, yenə mən vurğuladığım kimi kalkanı nəzarət eləyin. Məməzlərim. Mənim başıma bir dəfə gəlib, mənim bir böyük sifarişim var idi. Mən deməli, bişmişi qoyuram, bişmiş yapışır kağıza. İmam hazırdır, ha, belə. Doğruyursunuz da indi, ha? Pəri, xanımlar biskvitin bişməsinə baxsın. Gör, necə biskvitdir. Havalı, qəşək. Havalı necə oldu? Havalı getdi Fərdin mədəsinə. Gör, necə oldu, belə havalı oldu. Süngər kimi. Ona görə ki, yumurta, pisok çox çalınıbdır. Hmm. Ağzınızın dadını bilirsiniz. Hər bir şey sadə, sadə, həmişə gözəl olur, dadlı olur. Heç bir əziyyət tələb eləmir. Əziyyət bilirsən nədir? Ürəyin sevgi ilə dolu olsun və sən fikirləşəsən ki, bunu mənim ailə üzvlərim yiyəcək, mənim əzizlərim. Siz hər bir xoriyi hazırlayanda fikirləşin ki, ay Allah, yəni sevginiz olsun. Adamın evində söz olar, söhbət olar. Sözsüz söhbətsiz evin dadı ləzzəti olmaz. Söz söhbət olmalıdır ki, barışmaq üçün də bir məqam olsun. Söz söhbət olmalıdır ki, barışanda gələn səfər, həmin səhifə yol verilməsin. Heç vaxt acığınızı yeməkdən çıxmayın. Heç vaxt acığınızı evlatlarınızdan çıxmayın. O söz söhbət evdə olmalıdır. Və bu cür gözəl təam hazırlayın. Söz söhbətlər bağlı. Yoldaşınızın qabağına gətirin, belə süfrəyə, masaya qoyun. Bəlkə də yeri gələndə o fikirləşər ki, o səhifə yol veribdir, sizi heç nədən xətrinizə dəyib. Elmir xanım. Can. Və bunu mən mütlə belə, yenə də hələlik bağlayıram. Uşaqlar gəlib, dostlarım gəlib yeməyə. Yaxında yaşadı, iyidir vurdu. Sənin çox yaxşı dostlarım var. Bəli, bəli. Yəni ki,
Allah səni bəxtəvər eləsin, Allah onlara da qismət eləsin. Hamını toyda gördüm. Axtarışı qız axtarırlar. O uşaqların mənə qarşı diqqəti heç... Yəni, mən onu bilmirəm necə onları əvəz eləyim. Bəli. Mən hər bir diqqəti bir başqa cür dəyərləndirirəm. İndi mən bu cür tərbiyə almışam. Mənim mannam təşəkkür edirik dostlarımızın hamısına. Künhan yoxdur burada bir. Bəli, ədalət buradadır. Bünyamin buradadır. Onların yerini yeyəcəklər. Bünyamin qardaşımız buranı yaradan insanlardandır. Hilal dayın oğlu. Salamlayırıq atasını da, özünü də, qardaşı. İndi mən bir dənə əlimi yaxalayım. Xoreyayı da Dursun xala da salamlayırıq burada. Sən danır. Ədalətin anası toyunda çox əla iştirak elədi. Dursun xala, öpürəm sizi. Ələsgər dayı. Yəni bütün qohum, əqrəbə, dost, tanış. Hamısı salamlayıram və Bünaminə demək istəyirəm ki, yeni studiyamızı yaxşı hazırlasın, olmasa efirdən yəni... Hiç mənə demirsən ki, Elmira xanım, sənin çox qəşəf fərqli əlcəklərin var. Bəli, əlcəkləriniz çox gözəldir, Elmira xanım. Və sən bilirsən ki, mən onları nə qiymətə almışam İstanbulda. Sizin əliniz onun əlcəkdən dəyərlidir. Qadasınaları, çox sağ ol. Həm o nəyə görə deyirəm, burada qızıl var, o da var, hər iki tərəfli qədər. O da qurbandı sənə, amma hədiyədir də, mən onun üstündə əsirəm. Belə hörmət tamaşaçılar, bugünlüyü də bu qədər. Sonda kadrı görəcəksiniz bunun servisi. Qoy, mən onu servis eləyim, heç olmaz. Keçdi o bir verişi artıq. Görür də tamaşaçı, indi onu axırda sonda görəcək. Bax, hazırdır yeməyimiz. Bir dənə şeyə göstərə bilmirik, qaba yığılmağın. İndi qaba yığılmağın da hörmət tamaşaçılar, görüntüdə görəcəksiniz. Sağ olun. Sağ olun. Salamat qalın. Nəyə? Getdi də. Yemək yeməyə. Hə, hələlik. Baş sponsor Final Yağları, xüsusi sponsor Final Tomat Pastası, sponsorlar Aura və Depavit D3 vitamini.